Bakın, Allah Teala her birimize müeyyen bir vakt verir bu fani dünyada. Kimisinin 40, kimisi 20, kimisinin 100, kimisinin 150. Ondan yukarı çıkmış. 200 diye. En aferin. He? Ama mehdud vakt var da, düzdür mü? Bir vakt gelir ki bizim babamız, nenemiz, atamız, anamız gözümüzün kabağında dünyadan köçür. Elə? Ve biz öz ellerimizle ata ve anamızı qəbre koyuruq. Hemen o gün ki bizim için atamızın, çünkü bize azizdir, anamızın bize azizdir, değerlidir bizim için, kıymetlidir bizim için hayatta, bu fani bir dünyada. Hemen o ilin gününü neyleyirik? Qeyd edirik. Necə onu qeyd edirik? Hüzünlə qeyd edirik. Açıq danışaqda, gülürük bəlkə, bəlkə nəsə eləyirik. Məsələn, yoxsa, hə? Hüzünlə qeyd edirik. Niyə? Atamızdır və düzdür, bizi dünyaya gətirəndir. Anamızdır, bizi dünyaya gətirəndir. Zəhmətimizi çəkəndir. Və Allah da Qur'anında buyurur ki, sən atava, anava dəyər və qiymət ver, nə qədər yaşayırsan, nə qədər nəfəsin gəlir. Hə? O səbəbə görə biz də ona dəyər veririk. Və həmən günü də özümüz üçün hüzün, kədər günü kimi ki, atavı yadıva salırsan, atanın səni necə böyütdüyü, anavın, valideyn, əbəveyn, ata anavın sənə necə böyütdüyünü, o çətin günləri xatirəyə yad salırsan, o olmayan günləri, olan günləri, şad günləri, ağlayan günləri belə-belə xatirəyə gəlir həmən o ilin həmən günündə. Eləmi? Allah verən bir ömürdə. İndi baxın, biz nə qədər aciz biz bir xalqıq ki, aciz biz insanıq ki, belə deyək, təməlində daha yaxşı olsun. Gör, nə qədər biz düşünə bilmirik ki, hər il bir təqvim ili dəyişəndə biz həmən o təqvim ili, yəni 2019 qutarırsa, 2020-yə girəndə ailəmizlə, yaxınlarımızla, əzizlərimizlə bərabər onu o yeni ildir, filandır, bəs məkandır bu şəkildə keçirdirik. Düzdürmü? Və sevinirik. O tərəfdən sual oluna bilər ki, ömür baxçandan bir ildə ayrıldı və sən haqq olan atavı, anavı necə qəbrə qoymuşsan, o günü özün üçün hüzün günü kimi qeyd edirsən, kədərlənirsən, necə ola bilər ki, ömür baxçandan alınır il bə il, sən o gün üçün sevinirsən, bayram edirsən. Səhv deyirəm, sevinmirik, bayram etmirik. İllah ki, həmən o günü bəzilərimiz laf dəb düşürdü. Qabaqlar, indi bilmirəm, qabaqlar bu günlərdə görərdim ki, bütün küçələrdə hindüşka satılardı. Bütün küçələrdə əl-bə-əl hindüşka satılardı. İllah ki, o gecə hindüşka olmalıydı. Hə? Müsəlman adətidir. Şaxta baba gələcək, öz babalarımıza deyirik, şaxta baba gələcək. Yolka qoyuruq. Yolkanın rəmzi nədir? Ki, deyirlər xristiyanlar ki, yolka onun rəmzidir ki, Məryəm anamız İsa ruhullahı Şam ağacının dibində dünyaya gətirib. Qur'an nə deyir? Qur'an deyir ki, Allah Taala Məryəm anaya əmr etdi ki, İsa əleyhissalamı xurma ağacına, quru xurma ağacına, yanmış xurma ağacının dibində əmr etdi ki, bəs orada doğacaqsan. Qur'an Allahımız bunu belə deyir. Amma hər hansı ailə, ey müsəlmanlar, hamımızın evində yolka ağacları var, qoymuşuq. Nəyin rəmzidir? Bəlkə səhv deyirəm. Və öz əli ilə vurdu ki, xurma ağacını Allahın izni ilə, bəs xurma, o, yəni yanmış xurma ağacı oradan xurma verdi, həm özü, həm də ki, öz balasını yedizdirə bildi. Qur'an bizə bunu deyir, müsəlmanıq, adımızı müsəlman qoymuşuq. Amma kimlərinsə nəsə dediyinə yolka ağacını kəsib qoyuruq öz evimizdə ki, İsa əleyhissalam onun. Bizim bütün peyğəmbərlərə hörmətimiz var. Bizim bütün peyğəmbərlərə inancımız var. 124 min peyğəmbəri biz haqq bilirik, Allah tərəfindən bilirik. Heç bir peyğəmbərdən Allah, nəuzu billah, bir şey demirik. Amma sonradan qondarılmış bu cür şəkildə olan bu şeylərə biz razı deyilik. Niyə belə olmalıdır? Nə qədər biz kör-körana olmalıyıq, nə qədər biz baxmamalıyıq, necə ola bilir ki, bu misalda deyim, vaxtınızı çox alıram, üzr istəyəm, amma ürəyim doludur. Necə ola bilir ki, Şaxta baba gözəl libasda ola bilir, onu bizə təlqin eləyə bilirlər bu dünya hegemonları.
Eleyebilirler gözeldir. Hatta deyirik ki onun gözel bir qəşəng saqqalı da var belə. Ağ qapbağ diye, yumşaqdır pambıq kimi. Amma müsəlman saqqalla olanda mən dönə-dönə sizdən üzr istəyirəm. Deyir ki, bəs keçi saqqalıdır. Adam yiyənə oxşayır. Nə qədər özümüzü təhqir edədik. Nə qədər o qardaşlıq, o dünya qardaşlığı olmazsa belə parçalanarıq. Bizdən bir fayda olmaz. Bu ahirə zaman dünyadakı yaşayırıq. Allah bizi bu dünyaya gətirib. Bir faydası olmaz bu dünyada. Biz hamılıqla bir olmalıyıq. Dəyərləndirməliyik. Deyir, Şaxta baba gətirəcək. Hamı deyir. Hə, Şaxta baba gətirəcək hədiyəni. Bu gün də gəl-gör, yoxanın dibində yoxdur. Sabah da gəl-gör ki, deyir, Şaxta baba gətirir. Ya Allah gətirir. Zəhnində hətta uşağımın belə zəhnini körləyir ki, onu gətirən Allah yox, nəuzu billah, a verəndir. Allah verən deyil, Şaxta baba gətirəndir. Əllərimizi yoxdur Allahın dərgahına, ilahi bari xudaya, bizim gələn günlərimizi xeyri cala. Amin.